çoxsun əlində məhsul yoxdur. Daha doğrusu endirim edə bilmirlər. Eyni məhsulu məsələn dövrdən fərqsiz genəldə sata bilərlər. Onlar sırf bu kampaniyaya qatılmaq üçün, sırf bundan pay almaq üçün biz müşahidə etdiyimiz odur ki, məhsulların qiymətlərini qaldırırlar müəyyən bir faizlə. Təkrar həmin faizə endirib həmin qiymətə qaytarırlar. İstehlakçıları aldadırlar. Bəzi mağaza sahibləri isə deyir ki, qara cümə adlanan endirimlərdən istifadə etmirlər. Səbəbi isə həmin endirimlərin onlar üçün sərfəli olmamasıdır. Görünür, Azərbaycanda qara cümə hələ ki kütləvi şəkildə qeyd olunmur. Bəzi mağazalar və şirkətlər bu ənənəyə qoşulub. Bəziləri isə əksinə, bu kampaniyanın onlara zərər vurduğunu düşünsələr də ənənədən geri qalmırlar. Tək xeyir qazanan əslində müştərilərdir. Sahibkarlar xeyir götürür. Sırf 2 günə görə, çünki dünyada indirim var, biz də qoşulmuşuq trendə, məcbur indirim edirik ki, məcbur deyəndə ki, əslində sevə-sevə indirim edirik ki, müştərilər yararlansın, həm mağaza tanınsın. Mütəxəssislər indirim kampaniyasından yararlananları diqqətli olmağa çağırır, çünki istehlakçıları biz burada ayıq-sayıq olmağa çağırırıq, yəni ona görə ki, mütləq qiymətlərə baxsınlar, internetdə ən azından baxsınlar, əgər o məhsul internetdə varsa. Alışveriş eləmişdən qabaq ümumiyyətlə istehlakçılar sırf indirim deyə alışveriş eləməlidirlər. Məhsula ehtiyacı varsa alışveriş eləməlidir və internetdə o məhsulların qiymətlərinə baxmalıdır. Mütəxəssislər Azərbaycanda real indirim kampaniyasının olmasını həm istehlakçıları cəlb etmək baxımından uğurlu olduğunu, həm də şirkətini öz məhsulunu satmaq baxımından məqbul hesab edirlər. Bəyim Mahir qızı, Nurlan Şahbazov, Səhərin Status üçün.